Bugün Qarabağ qazisi İlham Sərdarov Fövqəladə Hallar Nazirliyinin tikintidə təhlükəsizliyə nəzarət dövlət agentliyi qarşısında tək adamlıq aksiya keçirib. Vətəndaş bildirir ki, 30 ildən artıqdır ki, dünya və beynəlxalq arena çempionlarını yetişdirdiyi lider idman klubuna rəhbərlik edib. Lakin bir il bundan öncə Alibus Park şirkəti sözü gedən obyektin ətrafında qeyri-qanuni tikinti işinə başlayıb. Qazi bununla bağlı bütün aidiyyatı qurumlara müraciət etdiyini, lakin bir tədbir görülmədiyini bildirib. Daha sonra isə bu ilin 20 mart tarixində gecə saat 4 radələrində müsahibimizə məxsus olan lider idman klubu qanunsuz şəkildə Alibus Park tərəfindən dağıdılıb. Məsələ ilə bağlı aidiyyatı orqanlara yenidən müraciət edən İlham Sərdarov yenə də bir tədbir görülmədiyini və hətta cinayət işi belə açılmadığını iddia edir. Daha ətraflı video reportajda. Mən Sərdarov İlham Səmədxanoğlu, Qarabağ qazisi, 30 ildən artıqdır ki, lider idman klubuna rəhbərlik edirəm. Bu rəhbərlik etdiyim müddət ərzində bizim idmançılar dünya və beynəlxalq arenalarda bizim bayrağımızı qaldırmışlar. Və bunu nəzərə alaraq 2005-ci ildə bizim klub möhtərəm prezidentimiz İlham Əliyev cənablarına müraciət etmiş və müraciətimiz müsbət qarşılanmış və birbaşa prezidentimiz İlham Əliyev cənabları bizim obyektin idman klubunun özəlləşməyinə dəstək vermişdi. Bunu bilən bu yaxınlarda bizim klubun Alibus Park şirkəti bu yaxınlarda bir il olar ki, bizim idman klubunun ətrafında tikintiyə başlamış, qeyri-qanuni tikintiyə. Biz dəfələrlə müraciət eləsək də aidiyyatı orqanlara bu haqda heç bir tədbir görülməyib. Biz bir il bundan qabaq bütün instansiyalara və aidiyyatı orqanlara müraciət etmişik və əlimizdə məktublar da var, amma heç bir tədbir görülməyib. Bu iş bu yaxınlarda, demək, 20 mart gecə saat 4 radələrində qeyri-qanuni mənə məxsus olan obyekt gecə 4 radələrində Alibus Park şirkəti tərəfindən dağıdılmışdı. Bu vaxtacan cinayət işi hələ açılmayıb. Heç bir əşyalar çıxarılmamışdı. Bütün avadanlıqlar, bütün texnika, bizim medallar, diplomlar, bütün bizim sənədlərimiz, rəsmi sənədlərimiz, bizim möhrümüz, Azərbaycan bayrağı, möhtərəm prezidentin şəkilləri, bizim idmançılarla olan birgə şəkilləri və s. hamısı məhv edilmişdi. Vəhşicəsinə məhv edilmişdi gecə saat 4-də. Baxmayaraq ki, bizim qanunu çalışlı öz obyektimizdir. Xətai rayon prokurorluğunda 2 dəfə mən orada görüşdüm prokurorluq işçilərlə, amma hal-hazırda heç bir cinayət işi açılmayıb. Mən orada prokurorun köməkçi Fariz müəllimlə görüşdüm 2 dəfə, amma heç bir cinayət işi açılmadı. Səbəbi də göstərilmir. Bu iş çox yubadılır. Hansı ki, şirkət hal-hazırda öz cinayətini davam edir. Mənim obyektimə gedən yolu qazıb katlavan bina tikir. Binadakı katlavanı birbaşa zala yapışıqdır. Yəni, ara məsafəsi deyilən bir şey yoxdur. Rəhbərliyə, Qarayev Rəfaildir. Qarayev Rəfaildir, amma ki, onunla birgə başqa əməkdaşlar da orada çalışır. Bunu deyə bilərəm. Bunlar Alibus Parkının törətdiyi bu birinci cinayət işi deyil. Bu Batamdart qəsəbəsində də orada iş saxlanılıb. 28 mayda da iş saxlanılıb. Ağ şəhərdə də və başqa yerlərdə də bunlar ümumiyyətlə harada tikinti aparırlar, əhalini çox narazı salırlar. Çünki bu məsələ mənim başıma gələndən sonra sosial şəbəkələrdə mənə müraciət oldu ki, o yoldaşlar ki, hansı ki, onlar da bu problemi yaşayırlar. Hətta insanlar var ki, bu problemdə xəstəlik tapırlar, indiyəcə müalicə olunurlar. Yəni, çox problemli şirkətdir və bunlar hədə qorxu ilə insanları öz evlərindən qovurlar. Heç bir zəng ya şifahi müraciət olunmayıb ki, biz sizin obyekti sökəcək. Əksinə deyirlər ki, biz inşallah razılaşacaq sizlə. Yəni, bunlar ki, mənə aldadıblar, belə deyək ki, aldadıblar və mənim xəbərim olmadan gecə yarısı bunu söküblər. Bugünlər Fövqəladə Halların tikintiyə təhlükəsizliyi nəzarət dövlət agentliyinin qarşısındasınız. Bura gəlmə məqsədiniz nədir? Məqsədim odur ki, artıq bir ildən artıq ki, burada dediyim, göstərdiyim ünvanda bir ildən artıq qeyri-qanuni tikinti davam edir. Hal-hazırda da bu iş dayandırılmır. Çünki bu bina obyektimlə bina arasında demək olar ki, ara məsafəsi yoxdur. Buna da birbaşa Fövqəladə Hallar Nazirinin tikintiyə nəzarət dövlət agentliyi nəzarət edir. Biz də bunlara gəlmişik ki, bu agentliyə müraciətimizi göstərək ki, yəni ki, artıq bir ildən çoxdur burada qeyri-qanuni tikili gedir. Bir tədbir görsünlər, axır tədbir görülmür. Mənə qəbula buraxmadılar, bəhanə gətirirlər. Qəbula buraxmadılar, bəhanə gətirdilər. İki iclasdır, onlayn iclasdır. Mən də gözləyirəm
ki, burada nümayəndələr görəndəki mənə qarşılar, amma ki, buraxmırlar mənə görüşə. Mən işin belə gedişatına baxıram, mən istəyirəm ki, rəhbərliyi özü mənə qəbul edəsin. Çünki burada bütün məktublar, ərizələr göndərilir Cəbrail Xanlarovun üçün. Amma məndə məlumat var ki, burada hal-hazırda Asiman Hüseyni bu işə birbaşa təsdiq olunur ki, o baxmalıdır bu işə. Amma bu rəhbərliyi də mən xarş edirəm ki, birbaşa Fövqəl Hallar Nazirinin baş rəhbəri Cəbrail Xanlarovla mənə görüşdürsünlər. Mənə belə deyirlər ki, yəni Cəbrail Xanlarov ümumiyyətlə vətəndaşlar qəbul eləmir. Mən dedim, bəs orada Asiman Hüseyni var, hansı ki birbaşa işə təmsil olmuşdur ki, bəs onun qəbuluna. O da deyir ki, onun rəsmi cavabını gözlə, o da qəbul edə bilməz. Rəsmi cavabı da mən artıq yenə deyirəm də, 2020-ci ilin avqust ayından bunlara məktub gəlib çatıb, yəni, amma heç bir tədbir görülməyib. Ona görə indi bu məsələ mən adət orqanlardan yenə də xahiş edirəm, müraciət edirəm ölkə başçısına, cənab İlham Əliyev cənablarına müraciət edirəm. Birinci xanım Mehriban Əliyevə müraciət edirəm ki, bu məsələni öz nəzarətlərinə götürsünlər. Çünki artıq bu adiyyatı orqanlar məmur özbaşınalığı davam edir. Yəni, heç bir bizim müraciətimiz, rəsmi müraciətimiz baxılmır. Hətta prokurorluq da tərəfkeşliyə eləyir. Rayon prokurorluq tərəfkeşliyə eləyir. Hansı ki, bu cinayətçidir. Bir kəsin bir şüşəsini sındırsalar, pəncərəsi sındırsalar. Buna cinayətçi qaldırırlar. Amma mənim o boyda mülküm, hansı ki 450 kvadratlıq mülk, özəl mülk, idman zalı, hansı ki dünya çempionları, Avro çempionları yetişdirib. Buna baxmayaraq, heç bir tədbiri görülmür. Bu cinayətkar qrup, cinayətkar dəstə, Olympus Park, başında Rəfail Qarayev durmaqla bu cinayətlərini davam edirlər və belə deyirlər ki, yəni sənin iş gördüyün iş boş-boş şeylərdir, biz kimə lazımdır? Öz pulumuzu verəcək, rüşvətimiz verəcək, bu işi qapayacaq, sən elə arada belə qalacaqsan. Belə olub, bundan sonra da belə olacaq. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.